Bu dünya bir əzib yerdir. Məhəbbət var, səadət yox. Məhəbbətdən doğan min cür cinayət var. Ədalət yox. Və bu misrə sizin o sözünüzün cavabıydı. Bu dünyada gərək bilsin ədalət axtaran insan. Bu yolda çox bəlalar, çox müsibət var. Şikayət yox. Ədalət sahibi vaxtı ibadətdə şəhid oldu. Ədalət qanunu böylə, şəhadət var, məniyyət yox. Nədəndir qiyməti heç bir kəfənlik olmayan yerdə, dəyərsiz neymət üstündə rəqabət var, xəzalət yox. Əgər insan özün torpaqdan üstün bildi, şeytandır. Bunu dəqiq deyirəm sizə və Peyğəmbərin sözüdür. Bir insan ki, burnunu ki qalxızdı biraz yuxarı, torpaqdan özünü, yəni öz fitrətindən özünü yuxarı bildi. Əgər insan özün torpaqdan üstün bildi, şeytandır. Təkəbbür üçün qiyamətdə məzəmmət var, şəfaət yox. Həyifsən, ey bəni adam, ayıl tez xabu qəflətdən, ibadət badəsin nuş eyləm, ləzzət var, kəlalət yox. Təmami neyməti dünya, yayın əbri misalında. Bütün dünya neymətləri yay bulutlarına oxşayır. Necə? İçi boş, sürəti tez. Bəli, surət var, xəsalət yox, keyfiyyət yoxdur. Behiştin bağların satma, diyarı nar suzanə, bu yanlış bir ticarətdir. Xəsarət var, qənimət yox. Dilündə, buna bax. Dilündə Allaha yer vermisən. Allah Allah deyirsən ilər yerdə. Dilündə Allaha yer vermisən. Qəlbündə şeytana. Görürsən necədir? O dil Allahı zikr etsə, olar qəlbün ziyarətgah. Sənin qəlbün kənarında səyahət var, ziyarət yox. Sənə bir vaxt olub Allah nəfəs versəydi ölmüşdün. Haçan, anonun bətnində. Allah dedi, burada nəfəs alma. Sənə bir vaxt olub Allah nəfəs versəydi ölmüşdün. Bəs indi alsa, məhv oldun. Dəlalət var, sədaqət yox. Keçir aylar, keçir illər. Düşünmək vaxtıdır elşən. Nəfəsdən aslı bir ömrə həqarət var, zəmanət yoxdur.